Və gəldik çatıb başqa bir məsələyə, amma çox vacib məsələyə. Başqa məsələ deməzdik, haradasa oxşardı. Yox, yəni birbaşa bağlılığı yoxdur təbii ki, mövzu olaraq oxşardı. Hə, indi qonaqlarımız olacaq bizim, çox dəyərli dostlar Azərbaycandan, Avrasiya Hospitaldan. Bəli. Həkimimizi dəvət edəcəyik studiyaya və əslində bayaqdan başladığımız mövzu ilə bağlıdır, amma sadəcə olaraq həkimlərimiz və mütəxəssislərimiz tam fərqlidir. Və xanımlar xüsusilə diqqətli olsunlar, çünki uzun illər övlad sahibi ola bilməyənlər diqqətli olsun, sonsuzluqda gözdən qaçan müayinə və müalicə üsullarından danışacağıq. Diqqətiniz bizə olsun. Dəvət edək, həkimimizi alqışlayaq. Ginekoloq Naza Qurbanova Azərbaycan Tibb Universitetini bitirib, Sankt-Peterburqda diplomdan sonraki tibb təhsili akademiyasında mamalıq ginekologiya üzrə klinika ordinatura təhsili alıb. Rusiyada və ölkəmizdə bir çox aparıcı tibb müəssisələrində çalışıb. Avropa İnsan Reproduksiyası və Embriologiya həmçinin Türkiyə Ginekoloji Obstruktiv Cəmiyyətlərinin üzvüdür. Doktor, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Naz xanım bizim ilk dəfədə qorağımızdır. Bəli, gözəl bir mütəxəssisdir. Üzünə yaxşı baxılıq, tez-tez gələcək, bizim qorağımız olacaq. İnşallah. Və çox önəmli, çox ciddi, çox vacib, çox ailənin həqiqətən əziyyət çəkdiyi bir problemi müzakirə edəcək bugün biz sizlə. Və çox dəyərli bir informasiya təqdim edəcək, onu deyək. Bəli. Ondan da xəbər verək, elə məsələyə başlayar, başlamaz. Bəli, söhbət Avrasiya Hospitalda ginekoloji check-up müayinəsindən gedir, əziz xanımlar. Xüsusilə də qarşıdan 8 mart gəlir və bugünlə əlaqədar Avrasiya Hospital sizin üçün gözəl bir fürsət yaradır. Bu fürsəti həqiqətən dəyərləndirməyə dəyər. Deməli, siz bu check-up müayinəsində hansı, belə deyək, üsullardan istifadə edə biləcəksiniz? Deməli, bu yalnız 3 gün olacaq mart ayında. 5-i, 6-sı və 7-sində ginekoloji check-up müayinəsindən keçmək imkanınız var. Burada ginekologun müayinəsi, kolposkopik müayinə, vaginal ultrasəs müayinəsi və eyni zamanda ümumi yaxmanın bura daxil olması infeksiyaların təyini ilə bağlı. Bax, bütün bunlardan istifadə edə bilərsiniz. 3 günlük 147 manata deyil də, sadəcə 48 manata keçiriləcək bütün bunlar. Əslində, tez-tez check-up müayinələrdən istifadə edən xanımlar bilirlər ki, bu qiymətlər necədir və həqiqətən gözəl bir fürsət yaradılıb sizdə. Müraciət edib birbaşa yararlanmaq imkanınız var bu fürsətdən. Bir başqa məsələ də var. 11-16 qısa nömrəsi var ki, bu nömrəyə zəng vuraraq siz Avrasiya Hospitalının əlaqə saxlayaraq daha ətraflı məlumat əldə edə bilərsiniz. Birazdan haqqında danışacağımız məsələlərlə bağlı əlamətlər, səbəblər, bax, bunları özünüzdə görürsünüzsə, ailənizdə bundan əziyyət çəkən varsa, qohumlarda bundan əziyyət çəkən varsa, bunların hamısı barədə suallarınızı birbaşa hospitalın kollektivinə ünvanlaya bilərsiniz. Oradan sizin zənginizi cavablandıracaqlar. Amma biz studiyada Naz xanımla sizə işləməyə hazırıq və tamamilə ödənişsiz telefonunuz 585-35-15. Zəng vura bilərsiniz, sualınızı verə bilərsiniz. Doktor, biz efirdən öncə, belə deyə, kulisdə bir qısaca söhbət elədik. Vurguladınız ki, düzdür, insanlar müayinələrə gedirlər, müalicələrə gedirlər, amma sonsuzluqla bağlı yaddan çıxan məqamlar var dediniz və bundan hər kəs xəbərdar deyil. Gəlin, tamaşaçılarımıza deyək, nədən xəbərdar deyirlər? Bu qədər danışıqlara, bu qədər informasiyaya, bu qədər verişlərə, buna rəğmən. Əslində, həqiqətən, bu sonsuzluq mövzusu illərdir. Yəni ki, bir çox televiziyalarda, yəni tibbi verilişlərdə dəfələrcə vurğulanan bir mövzu olub. Yəni, sonsuzluq artıq hər kəs bilir ki, yəni heç bir qoruyucu istifadə etmədən bir il müddətində hamiləlik baş vermirsə, bu sonsuzluq adlandırılır. Hansı ki, məsəl üçün, əslində ailə qurduqdan sonra ilk 3 ayda hamiləliyin baş verməsi 30% təşkil edir. 7 ay ərzində isə 60%. Yəni, bir ili götürsək, 90% hallarda hamiləlik baş verir. Ancaq digər cütlüklərin isə, yəni bir ərzində biz bunu sonsuzluq desək də, amma ikinci ildə də digər hamilə qalmayanların 50%-i, yəni heç bir müalicə almadan da hamilə qala bilirlər. Təşvişə ehtiyac yoxdur, haradasa. Bu mənada, haradasa təşvişə ehtiyac yoxdur. Bəli.
Yoxdur. Ancaq yəni burada yəni əsas olan nədir? Yaş faktoru. Əgər məsəl üçün 30 yaşın üzərindədirsə cütlüklər ailə qurmuşlarsa, bunlar təbii ki, əslində bir ili heç gözləməməlidirlər. İlk 6 ay ərzində. Bəli. Çünki 30 yaşdan sonra həm qadınlarda, yumurtalıqlarda rezerv, yəni onların hamilə qalma qabiliyyəti azalır, həmçində kişilərdə. Hətta belə deyək, məsəl üçün kişilərdə 25 yaşdan sonra hər 5 ildən bir hamilə onların yəni ki ailə qurduqdan sonra hamilə qalma ehtimalları azalır. Yəni sonsuzluq dedikdə nədənsə bizdə Azərbaycanda ancaq ilkin olaraq əksər insanlarda qadın nəzərdə tutulur ki, ancaq bu qadına bağlı bir problemdir. Əslində sonsuzluğun yəni ki 50% səbəbi qadındırsa, 50% səbəbi isə kişidir. Vallahi yəni, əslində bunu, bu baxış da dəyişib harca son illərdə. Yəni belə deyək, kütləvi kişilərdə də kimi baxsın deyir, mən getdim, nə bilim var. Təbii ki, əvvəlkilərə nisbətən yəni bu çox baxış sevindirici bir haldır ki, artıq əvvəl ancaq qadınlar gəlirdisə ginekoloqa sonsuzluqda müayinə üçün. İndi biz çox tez-tez rastlaşırıq ki, artıq cütlük bir yerdə müraciət eləyirlər. Yəni təbii ki, bunların da informasiyaları kifayət qədər bu qədər verilişlərin sayəsində, sosial şəbəkələrin sayəsində informasiyaları genişlənib. Yəni sonsuzluq dedikdə ilkin qadınların həkimə müraciət etdikdə xüsusilə də biraz az məlumatlı olduqda, yəni bunların müayinə olunacaq əsas istiqamətləri nə olur? Qan analizi, infeksiyaların təyini, yəni buna baxılır. Bəli. Əslində, yəni bir maketimiz də var burada. Əslində qadın tərəfdən, yəni kişi tərəfdən təbii ki, ilkin sonsuzluqda bizim istədiyimiz analiz, yəni kişilərdən bir sperm analizi olacaq, spermoqram analizi olacaq. Qadınlarda əsas hamilə qalmamağa 4 səbəb götürək. Birinci, uşaqlıq boyunu faktoru. İkinci, uşaqlıq, yəni uşaqlıq boşluğunda ola bilər, anadan gəlmə bir anomaliya olsun və yaxud da ki, sonradan qazanılmış. Üçüncü faktor, boru faktoru, yəni borular bağlı ola bilər və yaxud da anadan gəlmə olmaya bilər. Dördüncü faktor isə yumurtalıq. Yəni bir qadın, sonsuz qadın həkimə müraciət etdikdə ginekoloji baxış bir qisrosalpingrafiya, yəni rentgen nəzarəti altında kontrast vurularaq həm uşaqlıq boşluğu, həm uşaqlıq boruları eyni zamanda baxılır. Yəni ikinci aparacağımız müayinə qisrosalpingrafiya müayinəsi və yumurtalıqların dəyərləndirilməsi üçün ultrasəs müayinəsi. Yəni bu aparılan 3 müayinə kifayət edir ki, ilkin birinci olaraq biz rutin olaraq aparılır mı adətən bu müayinələr yoxsa aparılmır? Çox təəssüflər ki, məsəl üçün hətta qadın gəlir 9 il sonsuz da ancaq təəssüflər ki, hələ bir dəfə də olsun, boru yəni bir boru müayinəsi olunmayıb. Nədənsə son illər yəni ki, ola bilər qidalanmayamı və yaxud da ki hamiləlik zamanı düzgün olmayan dərman preparatlarının qəbulundan bağlı uşaqlıq anomaliyalarına da çox rast gəlir. Hansı ki, bunu ultrasəs müayinəsi zamanı, yəni təyin eləmək çox təəssüf ki, mümkün olmur. Yəni bir çox vəziyyətlərdə. Yəni ultrasəsə gedən qadın haradasa rahat olmasın ki, bütün müayinələrdən keçir. Xeyr, yəni ultrasəs müayinəsi yəni ki, sadəcə olaraq orqanın görüntüsünü, ölçüsünü və yaxud da üzərində hər hansı bir şiş, bir törəmə varsa bunu bizə verəcək. Yəni bu kifayət etməməlidir. Yəni bu danışdığımız yəni ümumi hər kəsin bildiyi bir mövzulardır. Mən əsas yəni ki, slaytımızda var, vurğulamaq istərdim. Nazlı xanım, gəlin belə eləyək. Biz indi bu detallı danışacağıq, ətraflı danışacağıq, deyəcəyik, suallar gələcək, onlara işləyəcəyik, zəhənlər var, indidən var və onları cavablandıracağıq. Öz suallarımız da var. Amma indi başlasaq, reklam fasiləsi düşür və sözümüz yarımçıq qalacaq. Bir balaca səbir, ondan sonra daha ətraflı danışaq. Olar mı? Kimin sualı olarsa, çəkinmədən, belə mövzularda insanlar adətən o son dövrlərdə bir dəb söz var, kompleksə düşürlər, mən neynirlər. Yəni, çəkinməyin, utanmayın, sualınız varsa verin, hansısa bir tibbi problemdən danışırıq burada. Heç kiminə ələ salmaq, nə hansısa bir problemlə bağlı başına qalxınca eləmək fikrimiz yoxdur. Xüsusilə də bu cür mövzularda insanlar bir balaca maarifləməyə meyli olmalıdırlar. Qısa bir reklam fasiləsindən ayrılırıq. Belə mövzular xalvasız yetmir. Hə, biz bayaq vurğuladıq ki, sonsuzluqda diqqətdən kənarda qalan nüanslar olur. Məhz həmin o nüansları biz vurğulayacağıq ki, yaddan çıxan məqamlar hansıdır? Monitorumuzda bir görüntü var. Yəni söhbət nədən gedirdi? Sonsuzluğa gətirir çıxaran səbəblər. Yəni onlardan biri. Yəni bayaq qeyd etdik. Yəni ümumi boru müayinəsidir. Bəli.
vaginal ultrasəs müayinəsi də ginekoloji bir baxışdır və yaxud da qan analizi. Bunu yəni ki, artıq qadınlar özləri də internet üzərindən də araşdıraraq, yəni müəyyən qədər bir məlumat sahibidirlər. Ancaq çox təəssüflər ki, yəni praktikada da mənim məsəl üçün şəxsən də son illər rastlaşdığım, hətta cavan yaşlarda, daha erkən yaşlarda rastlaşdığımız bir durumlar olur. Bunlar hansılardır? Yəni təbii ki, qadın tərəfdən sonsuzluğun ən çox səbəbi, yəni 50% təxmini anovulyator, yəni yumurtalıq funksiyasının yetərsizliyi deyək. Yəni normalda qadınlarda yumurtalıqda follikullar böyüyür, dominant ölçüyə çatır, partlayır. Yəni onun içərisindən çıxan yumurta hüceyrə, yəni mayalanmağa qadir olan yumurta hüceyrədir. Bu qadınlarda normalda məsəl üçün yumurtalıq rezervi bayaq da qeyd etdik ki, 30 yaşdan sonra tədricən hər il azalsa belə, ancaq əsasən təxmini 40 yaşdan sonra, yəni 45-48 yaş arasında artıq bir klimakterik dövr yaşanır ki, bu dövrdə yumurtalıq rezervinin azalması, follikulların atreziyaya uğraması, yəni ki, kiçik qalması, geri sorulması baş verir. Bu bioloji bir haldır. Yəni ona görə də bu yaşda xanımlarda hamilə qalma ehtimalı daha az olur. Yəni yumurtalıq öz funksiyasını zəiflətdiyi üçün. Yəni, amma çox təəssüflər yavaş-yavaş yekunlaşır. Çox təəssüflər ki, yəni yumurtalığın rezident yumurtalıqlar sindromu deyilən bir durum vardı. Yəni hansı ki bu durum da hamilə qalmağa mane olur. Nədir? Nə ki təbii yolla, hətta süni mayalanma etsələr belə, yəni bu vəziyyətdə hamilə qalma şansları çox düşür, çox az olur həddindən artıq. Nə bu nədir? Yəni yumurtalıqların öz funksiyasını vaxtından əvvəl bitirməsi, tüketməsi. Bu adətən 35-36 yaşlarında baş verir bu sindrom. Belə deyək, vaxtından əvvəl vaxtından əvvəl bəli, belə yəni ki biraz yəni uyğunlaşdıra bilərik. Bəli, uyğunlaşdıra bilərik yəni sizin dediyiniz şey. Vaxtından qabaq, yəni bu qadınlarda bir klimakterik dövr başlayır. Yəni bunu ədəbiyyatlarda da biz oxusaq bu sindroma rast gəliriksə, əgər 35-36-37 yaşlarında. Amma hətta bunlara biz praktikada daha az, hətta 20-21-22 yaşında belə qızlarda biz buna rastlaşırıq. Bunların ilkin əlamətləri nədir? Onu qeyd edək ki, yəni bu əlamətlər olduqda artıq bir şübhə yaransın. Menstrual sikl zamanı gələn qanın həcminin azalması, günlərin sayının azalması, bunlarda cinsi hissiyatın zəifləməsi, yəni bu hallar. Hətta sonradan tədricən bunlarda isti gəlmələr belə başlaya bilər bu cür xəstələrdə. Və bir ultrasəs müayinəsinə gedirlər. Bu xəstəliklərdə ultrasəs müayinəsində yumurtalıq öz həcmini, öz ölçüsünü dəyişmir. Yəni xüsusi bir dəyişiklik baş vermir ultrasəs müayinəsi zamanı. Sadəcə olaraq follikulyar aparat, yəni yumurtalığın üzərində olan follikulların sayları azalmağa başlayır. Çox təəssüflər ki, bəli, bunu görə bilərik. Amma çox təəssüflər ki, yəni ultrasəs müayinə edən həkimlərin, radioloqların yəni bir çoxları belə bizə cavab verdiyində, yəni onlar təbii ki, klinisist deyil, bu durumu, bu xəstəlikləri, yəni hamısını əzbərləyib bilməyə də bilərlər. Amma digər tərəfdən baxdıqları orqandırsa, yəni bunu bilmələri də lazımdır. Təəssüflər ki, çox zaman, yəni hər şey normal kimi vəziyyəti görməyə bilərlər. Görməyə bilərlər deyil. Onlar zaten baxdıqda, yəni onlar görürlər yumurtalıqların, bəli, follikulyar aparatın, amma buna diqqət etmirlər. Yəni yumurtalıq üzərində 2, 3, 4, 5 çox vaxt isə bunu həkim bir ultrasəs müayinəsinə göndərirsə, yəni cavab gəldikdə ancaq yumurtalıqların ölçüsü olur. Yəni follikulyar aparat haqqında məlumat yazılmır. Sadəcə olaraq follikulyar strukturadadır. Yəni bu cür yəni ki yazı ola bilər. Bunu da yəni müalicə həkimi artıq düzgün qiymətləndirməyə bilər bu vəziyyəti. Yəni. Ona görə ultrasəs müayinəsinə getdikdə yumurtalıqlarda olan follikulların sayı da sonsuz qadınlarda bizim üçün çox önəmlidir. Və orada artıq bizim bir bayaq qeyd etdiyimiz əlamətlər və ultrasəs müayinəsində follikul sayında bir azalma olarsa, mütləq qanda antimüller hormon verilməlidir. Bu antimüller hormon nə üçündür? Antimüller hormon. Bəli, AMH qısa olaraq belə adında. Antimüller hormonu artıq yumurtalıq rezervini birbaşa qiymətləndirən bir qan analizidir. Yəni biz hamiləlikdən öncə bayaq qeyd etdim qan analizləri, torç infeksiyalar, məsəl üçün toksoplazma, citomegalovirus, hansı ki bunlar hamilə qalmağa səbəb, sonsuzluğa səbəb deyil. Bu viruslar sadəcə olaraq hamiləlik
zamanı döldə qüsur yarada bilir. Yəni, biraz istiqamətimizi səhv götürüb bu cür müayinələrə üstünlüyü veririk. Amma ən doğrusu nədir? Xüsusilə də 30 yaş üzəri qadınlarda, hətta bu şikayət olmasa belə, onların da mütləq antimüller hormonu yoxlamaları önəmlidir, çox önəmlidir. Antimüller hormonu. Bəli. Yəni ki, ən birinci sonsuzluqda bizim istəməli olduğumuz hormon, xüsusilə də bu durumlarda antimüller hormonudur. Yəni, bu yoxlatdıqları infeksiyadan da, viruslardan da daha önəmlidir. Çünki bunun vasitəsilə istiqaməti də düzgün seçmək olar. Sonsuzluqda, məsəl üçün, biz induksiya mı etməliyik, aşılama mı etməliyik və yaxud da ki, süni mayalanmaya mı göndərməliyik, antimüllerin səviyyəsinə görə də vaxtında tədbirimizi alarıq. Yəni ki, o baxımdan önəmli bir hormondur. Doktor, müalicəsi var mı? Çox təəssüflər, bunun müalicəsi yoxdur. Çünki orqan bioloji olaraq öz yaşam dövrünü artıq başa vurmaq üzrədir. Sadəcə olaraq, məsəl üçün, olub belə pasiyent xəstələrimiz ki, məsələn, bunlarda az olub. Və yaxud da ki, olur ki, məsəl üçün, yumurtalıqlarda endometrioma, yəni endometrioz kiskləri. Məsələn, şəxsən mənim özümdə, praktikamda olub belə bir xəstə, əməliyyat olunmuş bir xəstə olub. Bir il sonra amenoreya, yəni menstrual siklin olmaması şikayətinə müraciət edib, ultrasəs müayinəsində biz yumurtalıqları görmədik və MRT, kiçik çanağın yəni tomografiyasını etdik, magnet rezonans tomografiyasını, yumurtalıqlar yoxdur. Antimüller hormonu verdik sıfır. Çünki 21 yaşında bir xanımda yəni bunu inanmaq çox çətin idi. Nəyə görə? Çünki bəzən yumurtalıqlarda aparılan əməliyyatlar zamanı da zədələnmələr olur. Çünki yumurtalıqlar da təbii ki, ora gələn damarlarla qidalanır. Bəzən bunların da, yəni ki, profesional bir cərrah tərəfindən icra olunmadıqda qidalanması təəssüflər olsun ki, yəni zədələndiyindən sonradan pozulur və tədricən yumurtalıq da, yəni qalan bir hissə də atrofiya uğrayır, gedir. Və bu son durumu, doktor, artıq? Və bu son durumu artıq həmin xanım üçün? Təbii ki, bu artıq sondur. Çünki o ancaq donor olaraq bir süni mayalanma ilə hamilə qala bilər. Nazlı xanım, üzr istəyirəm. Sizin dediyiniz bu məsələ, bu problem bütün sonsuzluq problemlərinin 2-10%-ini təşkil edir, yoxsa bütün qadınlarda 2-10% civarında bu problem görülür. Orada belə bir rəqəm görülür. Bəli, 2-10% qadınlarda görsənir. 36-37 yaşda olan qadınların 2-10%-ində bu problem olur. 2-10% əgər qadınlarda bu görsənirsə, bu faizdə də əgər uşaq arzusunda olan xanım varsa, bu eyni ilə onlara da şamil edilir. Və antimüller hormonu yox olması önəmlidir. Bəli, digər çox önəmlidir. Digər tərəfdən, məsəl üçün, yumurtalıqda bir, yenə təkrar digər kistlər də ola bilər. İndi endometriomadan danışdıqsa, onun üzərində misal çəkim. Məsəl üçün, endometriom var, iki tərəfli olur çox zaman bu. Və burada yumurtalıq rezervi artıq düşmüşdür. Yəni, yumurtalığın çox hissəsi zədələnmiş olur və yaxud da digər kistə növü var. Başqa bir problemdir. Rezeksiya olunur, müəyyən bir hissəsi kəsilir, götürülür. Geridə qalır kiçik bir hissə, yəni qız uşağıdır. Bu, gələcəkdə ana olmalıdır. Mütləq həmin əməliyyatı keçirdikdən sonra da onlar, yəni ailəli olmasalar belə, AMH yoxlanmalıdır. Əgər AMH düşüktürsə səviyyəsi və hələ ailə qurmaq istəyi yoxdursa, hətta biz bunlara təklif edirik ki, stimulyasiya edib yumurta hüceyrələri dondurmaq. Yığıb dondurmaq ki, gələcəkdə bu ana ola bilsin. Çünki yumurtalıq rezervi nə qədər aşağıdırsa, hər il, hətta ay getdikcə daha da aşağı düşməyə başlayacaq və təəssüflər ki, bu özündən xəbərsiz olaraq gələcəkdə ana ola bilməyəcək. Bu baxımdan, yəni qız uşaqları olsalar belə, yəni belə bir vəziyyətlə rastlaşarlarsa, belə bir əməliyyata məruz qalarlarsa, mütləq, yəni onlara da məsləhətdir, yoxlanılsın. Yəni ki, hətta öncə ultrasəs müayinəsindən də, yəni folikulyar aparata baxılsın. Əgər düşüş varsa, bunlara da məsləhət. Yəni, burada pis bir şey yoxdur. O, süni mayalanma yolundan olan uşaqlar da bunların öz uşaqlardır. Amma bu yumurta hüceyrələr dondurulub saxlanılarsa, gələcəkdə özlərinin övladı ola bilər. Genetik olaraq öz övladları olar. Bəli, digər zəhmət olmasa. Deməli, biz nədən danışdıq? Bir daha tamaşaçılarımıza vurgulayaq. Hal-hazırda doktorun danışdığı sonsuzluq problemlərində gözdən qaçan nüanslardan ibarətdir. Onlardan biri də rezistent yumurtalıqlar sindromu idi ki, bu barədə ətraflı məlumat verdi doktorumuz. Və yəqin ki, xanımlar özləri də hardasa bunu yadda saxlayarlar ki, xüsusən 30 yaşın üzərindəsizsə, bu sizin diqqətinizdə olsun. Növbəti görüntünü zəhmət olmasa? Bu artıq gözdən qaçan növbəti səbəbdir, eləmi? Bəli. Bəli. Yəni, gözdən qaçan deyəndə bunu deyək. Yəni, daha çox yada düşməyən, yada nə bilim, görünməyən mi? Daha çox yada düşməyən, diqqət olunmayan bir tərəflərdir bunlar. Yumurtalıqların üzülmə sindromu. Bunu rezident yumurtalıqlar sindromunun davamı kimi
nəzərdə tutaq. Yəni ki, rezident yumurtalıqlar sindromu, yumurtalıq rezervimizin azalması demişdik. Bundan sonra nə gəlir? Artıq yumurtalıqların üzülmə sindromu. Belə bir vəziyyətdə ultrasəs müayinəsinə baxdıqda artıq yumurtalıqların üzərində, yəni biz folikul görməyəcək və yumurtalıqların həcmi kiçiləcək. Yəni təəssüflər ki, daha erkən yaşda da çox az bir hallarda, yəni 1% təşkil eləsə də, məsəl üçün mən təxmini 14 ilə yaxın işləyirəm, amma bir belə xəstəm olub 27 yaşında. Yəni hətta bu yəni anlamaq bir pasiyent mənə bəli bir pasiyent 14 ildə bir pasiyent belə görmüşəm. Ancaq bu xəstə qəbul etmək istəmədi. Təbii ki, bunun AMH-ı 1-in də altındaydı, 0 nə qədər idisə. Bu növbəti həkimlərdə 2-nin üzərində olmalıdır. 2-nin üzərində, 2-10 civarında olmalıdır. Nə qədər yüksək olarsa, bu qədər yumurtalığın rezervinin bu daha yaxşı göstəricisidir. Və bu xanım təbii ki, qəbul etmədi və digər yerlərdə növbəti həkimlərə gedərək müalicə alaraq bunu artırmaq düşüncəsində oldu. Amma nə qədər müalicə alsa da təbii ki, bu geri dönməz bir prosesdir. Hətta süni mayalanma da belə burada bir effekt yoxdur. Növbəti slaytınız, zəhmət olmasa. Diqqətimi çəkən məqam nə oldu? Orada daha çox bunun yaşandığı yaş dövrü 36-37 göstərilib. Sizin xəstənizdə bu 27-dir. Bu, yəni bunun, bəli, həm yumurtalıqların rezident yumurtalıqlar sindromu, həm üzülmə sindromu, bunlar adətən 35-36-37 bu yaş dövründə rast gəlinən bir xəstəlikdir. Amma bəzən daha az, 20-30 yaş civarında da az da olsa, yəni bu problemlə qarşılaşa bilir. Nazlı xanım, bir zəngimiz var. Telefon xəttində tamaşaçımız var. Alo, Sədaqət xanım, salam. Salam, mələkə. Hər vaxtınız xeyir olsun. Nazlı xanıma sualım var. Buyurun, təbii ki, buyurun. Xanım, mən sizin etri izləyirəm. Məndə folikul problemi var. Elə bil, yetişibdir, yəni sol tərəfdə ki, yetişibdir. Yəni, iğnə vurmuşuq, elə bil, o pastan bitdi. Onun Nazlı xanımı 4 elə bil, iğnə vurmuşuq. İndi ona həkimə məsləhət eləmək istəyirəm ki, yəni görək ona imkan varmı? Çox sağ olun. Yəni, sualınız var mı? Öyrəmək istəyirsiniz? İğnə vurulubsa, iğnə hansı dozada vurulub? Yəni, neçə min? Yəqin xaryonik anatropin vurulub, ancaq hansı dozada vurulub? Bəli. Hansı dozada vurulub? 5 minlik həkim, 5 minlik. 5 minlik. Amma belə vəziyyətlərdə yaxşı olar ki, 10 minlik vurulsun. Və 48 saat sonra təkrar ultrasəs müayinəsində folikulometriya olunsun. Partlamamışdısa, yenidən bir 10 minlik vurmaq lazımdır. Çox vaxtı, çünki 5 min kifayət etmir. Ona görə ilkin doza 10 min, 48 saat sonra baxılacaq avulyasiya baş verməyibsə, təkrar bir 10 min vurmaq məsləhətdir. Təşəkkür edirik sualınız üçün. Biz bir məlumatı çatıraq bir daha. Deməli, bugün bizim qonağımız Avrasiya Hospitaldandı. Dəyərli Nazlı xanım və Avrasiya Hospitalının təqdim etdiyi bir əla fürsət var ki, siz bundan yararlana bilərsiniz xanımlar. İndi təfərrüatları sona birazdan səsləndirəcək. 147 manatın normalda olan bir paket sizə 48 manata təklif olunur, amma bu nədir, buna nə daxildir, bunun ətrafı deyəcək və suallarınız olarsa, reklama çıxandan sonra, reklamdan sonra eləyək. Yaxşı, olar. 11-16 qısa nömrəsinə zəng vurmadan siz birbaşa Avrasiya Hospitalında soruşa bilərsiniz. Biz bugün Nazlı xanımla danışırıq. Sonsuzluğa gətirib çıxaran səbəblər ən kiçik 1%, 2%, ən uzağı 10% olsa belə bunlar da səbəbdir. Yəni, bir insan barəsində qəti bir fikir söyləmək üçün o bütün səbəblər hamısı çıxdaş olunmalıdır, ondan sonra bir nəticəyə gəlməlidir. Bax, bu səbəblərdən danışırıq. Buna gətirib çıxaran səbəblər. Nə öyrənmək istəsəz, az əvvəl bir izləyicimiz zəng vurdu. Əlinizdə olan müayinə nəticələri, indi qədər həkim yanına getmişsinizsə, nəsəsə deyiblərsə, nəsəsə bir məlumatınız varsa, ya da danışdığımız səbəblər əlamətləri ilə sizdə varsa, əlamətlərini hiss edirsinizsə, soruşun gəlsin. Qısa reklamdan sonra cavablandıracaq. Və Avrasiya Hospital xanımlar üçün qarşıdan gələn 8 mart münasibəti ilə bağlı çox gözəl bir fürsət yaradıb. Siz ginekoloji check-up müayinəsindən istifadə edə bilərsiniz. Mart ayının 5-i, 6-sı və 7-si tarixlərində bu diqqətinizdə olsun və məbləğ hər zamankindən çox fərqli olacaq. Deməli, bu 3 günlük müayinələrdə siz 147 manata deyil, sadəcə 48 manata yararlana biləcəksiniz check-up müayinələrdən və paketə nə daxildir? Ginekoloji müayinəsi, kolposkopik müayinə, vaginal ultrasəs müayinəsi, ümumi yaxma, infeksiyaların
öyrənilməsi üçün. Bax, bunlardan istifadə edərək, əziz xanımlar, sağlamlığınız barəsində müəyyən məlumatları əldə etmə imkanınız olacaq və əminliklə müraciət edə bilərsiniz. Ən azından Naza xanım orada çalışırsa, həqiqətən də dəyərli mütəxəssisdir və sizin həqiqətən ünvanına getmək istədiyiniz, axtardığınız mütəxəssislərdən də əminliklə müraciət edib problemlərinizi onunla bərabər çözə bilərsiniz. Və Avrasiya Hospitalının qısa telefon nömrələri də var. 1116 deyə, bax bu belə deyək, xətti də yığmaqla siz ətraflı məlumat əldə etmək imkanınız var və akademik Həsən Əliyev küçəsi 15 ünvanında yerləşir, rahatlıqla gedib tapacaqsınız. Avrasiya Hospitalından gedir söhbət və Naza xanımla biz sonsuzluğun səbəblərindən danışırıq. O səbəblərdən ki, çox zaman həm doktorların, həm də belə deyək, pasientlərin diqqətindən kənarda qalır. Bir neçəsini vurguladıq, gəldik bədən çəkisinin itirilməsinə. Bəli. Bu da bir problemdir. Bu da bir problemdir. Adətən son dövrlərdə bədən çəkisinin itirilməsi yox, bədən çəkisinin qazanılması problemdir. Adətən yəni hər kəs arzulayır ki, həmin çəki itirim. Çəki itirim. Bəli, doğrudur. Ancaq yəni ki biz təbii ki çəki normasında daha qadınlar üçün yaxşıdır. Normadan az və normadan artıq çəki bunların hər ikisi hamiləliyə təsir göstərəcək bir faktorlardır. Yəni, bir toxmasını nə qədər biz qadınlar sevməsək də, bunun normal miqdarı bizim sağlamlığımız üçün, reproduktiv, yəni ana olma qabiliyyətimiz üçün çox önəmlidir. Məsəl üçün, bədən çəkisində, yəni ki, əgər pi toxmasının 15%-dən artığını biz itirəriksə, bu zaman nə baş verir? Yumurtalıqlarda folikulları stimulə edən, yəni folikulları yetişdirən hormonlar var ki, hipofizin ön payından sintez olunur. Bu hormonlar impulslu bir rejimdə sekresiya olunurlar, əmələ gəlirlər. Yəni, bədən çəkisinin həddindən artıq itirilməsi həmin impuls rejimində hormonların əmələ gəlməsini pozur. Bu zaman qadın ilkin olaraq necə olacaq? Hər ay siklik, menstrual sikl görməyəcək. Yəni, gecikmələri aylarla görməyə bilər menstruasiya. Təbii ki, bu zaman anovulyasiya, folikul yetişmədiyindən ovulyasiya da baş verməyəcək. Bu da gətirib sonsuzluğa. Söhbət bir daha deyək, arıq olmaqdan getmir. Arıq olmaqdan getmir. Bədən çəkisinin birdən başlayıb bitirilməsinə, elə mi? Bədən çəkisinin, yəni 15%-dən artıq ümumi bədən çəkisinin, əgər 15%-dən artığı itirilirsə, yəni bu gətirib bu xəstəliyə, yəni sonsuzluğa gətirib çıxara bilir. Bu neçə yaşda, hansı yaşlarda xüsusən? Bunun yaş faktoru, yəni yaş... Önəmli deyil. Ümumi, əgər bir qadın reproduktiv yaş dövründə... Yəni, orqanizmin saat kimi işlədiyi yaş dövründə də bu problem özünü göstərə bilər? Yəni, qadınlar təbii ki, reproduktiv dövrdə biz sonsuzluqdan danışırıqsa, bu yaş dövründə qadınların hamilə olma, ana ola bilməsindən söhbət gedirsə, bu yaş dövründə də onlar xüsusi bir pəhrizə oturmuşsa və yaxud da hər hansı bir digər xəstəlik nəticəsində bədən çəkisinin həddindən artıq çox itirilməsi baş verərsə, bu həmin hormonal mərkəzdə pozulma əmələ gətirəcək. Bunun da nəticəsində yumurtalıqlarda folikullar böyüyüb, ovulyasiya getməyəcək. Bu da sonsuzluğa gətirib çıxardır. Mən özür istəyirəm. Məsələn, elə insanlar var ki, ağır çəkilirdilər və onlar gedirlər hər hansı bir ya bariatrik əməliyyat ya nəsə hansısa bir formada arıqlayırlar sürətli olaraq. Məsələn, bir il boyunca. Bunlar daimi olaraq bu prosesi yaşayırlar. Təbii ki, sürətli arıqlayarlarsa, bunlarda da bir sual versək, menstrual sikllərində pozulma var. Yəni ki, bunlar, amma həmin bariatrik əməliyyata gedən qadınlarda, həddindən çox pi olan qadınlarda da, yəni problem yoxdur demək deyil. Bunlarda da əksinə, yəni bədən çəkisi çox itirənlərdə amenoreya, menstrual sikldən kəsilmə olursa, bədən çəkisi çox almış xanımlarda isə disfunksiya gedəcək, uşaqlıq qanaxmaları ilə özünü bir üzə verəcək, burada da anovulyasiya baş verəcək və yəni normadan artığı da, yəni ki, belə sual verə bilərsiniz, hər kök qadında axı bu baş vermir, doğrudur, baş vermir. Amma xüsusilə qarın tipli, abdominal tipli piylənməsi olan qadınlarda, yəni bu problem yaşanılır, qarmanal disbalans baş verir, eyni zamanda bunlarda insulinə qarşı rezistentlik yaranır. Bu da dolayısı ilə öz növbəsində Yəni, yumurtalıq funksiyasına təsir görsənir. Yəni, sürətlə arıqlayan... Sürətlə arıqlayan, həddindən artıq çox çəki itirən xanımlarda bu problem yaşana bilir. Yəni, sonsuzluqdan əziyyət çəkirlərsə, bu məsələdə göz ardı edilməməlidir. Edilməməlidir, doğrudur. Yəni, çəkiləri də normalda olmalıdır. Növbəti slaytınız zəhmət olmasın. Başqa bir səbəb.
Təbii ki, bunu artıq hər kəs bilir. Bunun üzərində çox qalmayaq. Yəni stres formada, yəni sonsuzluğa səbəb olacaq bir formadır. Çünki bu zamanda hormonal mərkəzdə disfunksiya gelir. Növbəti zəhmət olmasa. Burada hormonların qalmasını desin. Qadınlarımız hamiləlikdən qorunmaq üçün xüsusilə də son vaxtlar, yəni daha erkən deməyək, yəni ailə qurduqdan sonra da bir müddət uşaq arzusunda olmurlar. Uzun müddətli kombinə olunmuş oral kontrasepsiyalar qəbul edirlər, yəni hormonal dərmanlar qəbul edirlər. Bu cür dərmanların uzun müddətli yəni qəbul olması, bayaq dediyimiz kimi, hipofizdə həmin o gonadotrop hormonların funksiyalarını pozur. Tormozlayır. Ona görə bu dərmanı yəni ki bitirdikdən sonra da çox zaman bir il ərzində onlarda hamilə qalma şansı olmaya bilir. Amma bu bərpa olunan bir prosesdir. Növbəti slaytımı zəhmət olmasa. Yəni bunu nəyə görə bu slayt qoyduq bura? Çox zaman yəni bu qarmanal dərmanı uzun müddət qəbul edib kəsdikdən sonra 1 ay, 2 ay, 3 ay hamilə qalmırlar. Siklində problem olurlar. Yəni bir bilmələri lazımdır ki, yəni səbəbi bu ola bilər. Uzun müddətli qəbul zamanı hipofizdə tormozlanma. Doktor, uzun müddət dediyimiz hansı müddət? 6 ay mı, 1 il mi, yoxsa uzun illər? Yox, adətən 4-5 il üzərində qəbul edən qadınlar nəzərdə tutulur. İdmançılarda da, məsəl üçün, idmançı qadınlarda da problem yarana bilir. Çünki bunlarda da amenoreya, yəni menstrual siklinin olmamasına gətirib çıxarda bilən bir vəziyyətlər olur. Bu bütün idmançılara mı aiddir idman növünə? Xeyr, burada əsas balerinalar və bir də qaçışla məşğul olan yəni ki, xanımlarda. Bu zaman bunlarda isə əksinə, həmin hormonlarda səviyyəsində azalma baş verir ki, bunun da nəticəsində yəni disfunksiya yaranır və bu disfunksiyanın nəticəsində ovulyasiya prosesi normal getmədiyindən, yəni bunlarda da bu sonsuzluq problemi yarana bilir. Təbii ki, bunlarda bəli. Əsas aktiv qaçışla məşğul olan xanımlarda. Məsələn, gündə 10 kilometr üzəri qaçan bir qadınlarda təbii ki, menstrual siklində artıq disfunksiya yaranacaq. Növbəti slaytımız zəhmət olmasa. Bizim yəni bayaq siz də Suna xanım qeyd etdiniz ki, xəstələr olur illərlə sonsuzlar, ancaq bir boru müayinəsi çəkməyiblər. Yəni ki, mütləq olaraq boru rentgendə, yəni tək biz boruları deyil, eyni ilə uşaqlıq vəziyyətini də qiymətləndirməliyik. Uşaqlıqda gördüyümüz kimi septum ara kəsmə. Növbəti slayt bunlar eyni mövzuya daxil olduğu üçün. Gördüyümüz, məsəl üçün, birinci şəkildə bu normal bir uşaqlıqdır. İkinci şəkildə isə tək buynuzlu bir uşaqlıqdır. Növbəti slayt zəhmət olmasa. Bu bir patologiyadır. Patologiyadır. Bu, anadan gəlmə müllerian axacaqlarının patologiyasıdır. İki buynuzlu uşaqlıq, növbəti slayt zəhmət olmasa. Məzursun, bunların hamısı rentgendə, boru müayinəsində tək boru deyil, eyni ilə uşaqlıqda olan bu patologiyaları biz görürük. İkiləşmiş uşaqlıq. Bunlar deyir sizə, bu patologiyalar. Onlar ailə qurana qədər və övlad sahibi olmaq istəyinin yarandığı ana qədər. Hansısa formada özünü bildirir mi? Heç bir formada. Bunları ancaq biz təyin edə bilirik MRT müayinəsi zamanı. Əgər MRT müayinəsindən keçmiş olarsa xanım, gistrosalpingrafiya, rentgen müayinəsinin nəzarətindən biz bu müayinəni isə ancaq qız uşaqlarında apara bilmərik vaginal yolla olduğundan və digər vaginal 3D ultrasəs müayinəsindən bilə bilərik. Bunu da təəssüflər ki, biz qız uşaqlarında bu müayinəni apara bilmərik. Yəni bu əslində bu uşaqlıq anomaliyaları, yəni sırf 100% səbəbdirmi? Xeyr. Bunlar əsasən düşüklərə, yəni ki, iki buynuzlu, bir buynuzlu olduğundan, septum olduğundan uşaqlıq boşluğu dar olur. Yəni, uşaq biraz böyüdükdən sonra, 4-5 aylığına gəlib çatdıqdan sonra yer dar olduğundan artıq düşüklər verir. Yəni, bu patologiyalar əsasən düşüklərə səbəb olur. Ancaq sonsuzluğa da, yəni ki, səbəb ola bilir. Bu baxımından, yəni bunu da biz... Daha çox böyük faizlə düşüklərə mi səbəb olar, sonsuzluğa? Daha böyük faizlə düşüklərə səbəb olur. Amma sonsuzluqda da payları var bu anomaliyaların. Yəni, növbəti görüntülərimiz istənilən halda nəticə gəlir, övlad sahibi ola bilməməyə. Necə? İstənilən halda nəticə gəlir, çıxır övlad sahibi ola bilməməyə. Təbii ki, təbii ki, doğrudur. Yəni, istər düşüklərin, yəni bir düşüyün olması da əslində bu daha böyük bir travma olur. Asherman sindromu, bu adətən rast gəlinir uşaqlıq boşluğunda bir əməliyyat aparıldıqdan sonra. Məsələn, bir polip götürülüb və yaxud da düşük olub və yaxud da xanım öz arzusundan bir abort mu etdirib. Bundan sonra, məsələn, bunun Asherman sindromunun ilkin əlaməti nədir? Uşaqlıq boşluğu qaşındıqdan sonra növbəti aylarda ya gələn qanın həcmi azalır və yaxud da ki, ümumiyyətcə gəlmir. Bunu isə
Yəni, yaxşı bir ultrasəs müayinəsi profesional bir həkim tərəfindən bəzən təyin etmək mümkün olur. Amma bunu da yenə gistrosalpingografiya zamanı biz aydın asant bu diaqnozu qoya bilirik. Yəni, bu da sonsuzluğun bir səbəbidir. Bu arada mən canlı filmimizin nömrəsini xanımlarımıza xatırlatmaq istəyirəm. Həqiqətən də əlinizə düşməz deyərdim belə fürsət. Doktora suallarınızı ünvanlaya bilərsiniz. 02-585-3515-də canlı filmimizin nömrəsi. Sonsuzluqla bağlı, ya da ki, dölün itirilməsi ilə bağlı, ginekoloji problemlərlə bağlı sizin suallarınızı eşitməyə hazırlıq, ya da ki, birbaşa Avrasiya Hospitala müraciət edərək doktorla görüşə bilərsiniz. 11-16 qısa nömrələridir. Uşaqlığın leyomioması, bunu artıq bilirik. Yəni, bu da mütləq götürülməlidir. Növbəti slayt zəhmət olmasa. Götürülməlidir. Bəli. Yəni, qadın cinsi orqanlarında hansısa bir dəyişiklik, ya anadan gəlmə, ya sonradan qazanılan, bunlar hamısı sonsuzluğu gətirən, çıxaran səbəblər siyasındadır. Ən azından, hamısı deyiriksə, ən azından risk faktorudur bəziləri. Yenə də. Bəziləri isə 100% səbəbdir, təbii ki. Endometriumun polipi təbii ki, bu da artıq böyük ölçüdə, xüsusilə 2 cm üzərində olarsa sonsuzluğa səbəb olunur. Kiçik ölçülərdə isə yəni ki, səbəb olmaya bilir. Yəni, bunu da mütləq götürmək lazımdır ki, həmin mayalanmış embriyon bəli, implantasiya ola bilsin. Var mı görüntülərimiz? Xeyr. Var. Bu müayinələr artıq bu səbəblər dedik, hansı üsullarla biz baxmalıyıq. Doktor, əslində sonsuzluğa səbəb olan faktorlar nə qədər önəmlidirsə, xanımların hamilə qaldıqdan sonra yaşadığı problemlər də çoxdur. Məsələn, dəfələrlə studiyamızda zənglər daxil olur, düşüklərlə bağlı. Məsələn, hətta 7 ayında ölü dölün doğulması, ya da ki, 3 ayında, 4 ayında dəfələrlə hamiləliklərin itirilməsi və xanımlar neyniyək deyə çox sual verirlər. Nə ola bilər? Deməli, çox təəssüflər ki, yəni bir inkişafdan qalma düşük olarsa, həmin hər kəsin birinci ağlına gələcək bir şey infeksiyalar olur. Ancaq məsələn, Amerikada aparılmış tədqiqatlara görə, infeksiyaların, yəni bu inkişafdan qalma, hamiləliyin pozulması üzərində yəni bir təsirini onlar tapa bilməmişdilər. Yəni ki, infeksiya, bəlkə də bunu işidəcək bəzi həkim və yaxud da ki, digər yoldaşlar qınaya bilər. Təbii ki, bu mənim fikrim deyil. Ümumi, yəni ki, aparılmış bir statistikanın nəticəsidir. Yəni, bir hamilə inkişafdan qalmaların əsas səbəbləri nədir? Birinci, biz inkişafdan qalmaları düzgün qruplara bölməliyik. Yəni, spontan düşüklərin olması və yaxud da təkrarı mı düşük olur və yaxud da öz arzusuna hər hansı bir tibbi göstəriş nəticəsində mi induksiya olunub, hamiləliyi pozulub. Deməli, düşüklərin əsas səbəbi xüsusilə ilk 8 həftəsinə qədər xromosom anomaliyaları olur. İlk 8 həftəyə qədər? Xüsusilə, birinci ümumiyyətcə trimesterdə ilk 12 həftəsinə qədər düşüklərin 75% səbəbi xromosom anomaliyasıdır. Amma bunların əksəriyyəti isə 50% ilk 8 həftəsinə qədər baş verir. Ümumiyyətcə, embriyon, yəni uşaqlıq qadın hamilədirsə, vaxtından keçmişdirsə, yəni menstrual vaxtından keçib, bir qan analizində hamiləlik çıxıb və yaxud da test edib hamiləlik çıxıb. Ancaq bunda sonradan düşük olursa, bunların əksəriyyətində embriyon olmur. Yəni, ya anembriyonik bir hamiləlik, bu da ki, bəli. Fikirlərinizi reklamdan sonra davam etdirək, olarmı? Olar. Siz də bir, belə deyək, cümləyə başlasanız, fikrimiz yarımçıq qalacaq. Bu arada bizim canlı efrimizin nömrələri aktivdir, əziz xanımlar. Suallarınızı eşitməyə hazırlıq. Doktor bizimlə bərabərdir, suallarımızı cavablandırır. Sizin də suallarınızı eşidə bilərik. Doktor vurguladı ki, hamiləliyin sona çatmasında xüsusən də ilk 3 ayında xromosom dəyişiklikləri ola bilir, anomaliyalar ola bilir. Uşaq da çox şirin uşaqdır. Həqiqətən. Əslində, Down sindromlu uşaqlar belə olurlar. Down sindromu ilk olaraq, elə mi, doktor? Yəni, ora gəlməmişdən öncə, yəni bu hamiləlik zamanı yəni aparılan skrinik müayinələrinin nəticəsində bilinən bir xəstəlikdir. Yəni, biz sual verdiniz inkişafdan qalma səbəbləri. Yəni, tək xromosom deyil təbii ki, amma 50% bu böyük bir hissədir. Yəni, bu faiz düşür. 50%. 50% təxmini, bəli. Bu düşür xromosom patologiyalarının üzərinə. Hansı ki, biz düşüklərdə əsasən infeksiya axtarırıq. İnfeksiyalarda, məsəl üçün, toksoplazm, brusiliozdur. Bunların heyvanlar üzərində tədqiqatlarda təsdiqlənib ki, bunlar hamiləlik pozulmalarına səbəb olur. Amma insanlar üzərində bu təsdiqlənməmiş bir halda. Bu viruslar sadəcə olaraq bayaq da qeyd etdim ki, bu döldə inkişaf qüsurlarında
qüsuru yarada bilir. Ancaq infeksiyaların belə deyək, düşüklərə səbəb olması, yəni mütəxəssislər tərəfindən ikili bir fikirdədir. Yəni bir hissə kəsin olaraq apardığı tədqiqata görə heç bir etkisi yoxdur deyir. Digərləri, yəni az bir faizdə olsa var deyir. Məsələdir, amma bu çox aşağı bir faiz hesabıdır. Məsələn, mikoplazma, homins, ureaplazma, uralitikumdur, xlamidiyadır. Bunlar əsasən sonsuzluqda öz təsirini göstərə bilər. Amma hamilələrdə düşük səbəbi olaraq bunlar artıq tədqiqatlarda özünü doğrultmadı. Yəni bir də əgər bir xanımda, yəni artıq 3 dəfədən artıq bir düşük baş vermişdirsə, mütləq ilkin həmin abort materialının karitiplənməsini eləmələri lazımdır. Bu xromosom patologiyalarını yəni ayırt etmək yəni, üçün. İtirilən cütlüklər ən azından deyək. Təbii ki, yəni ki və incələnməsi əslində bu çox önəmlidir. Önəmli bir nüansdır. Bu nüansda da boşluqlar çoxdur. Dəfələrlə efirimizdə zənglər eşidirik və zənglərdən belə deyək, doktor sual verəndə ki, incələndi mi material deyirlər xeyir. Bəli. Gəlin, birinci növbədə bunu qeyd eləyək ki, yəni bu o belə deyək, ailənin problemi deyil. Bu ailəyə ailəni buna yönləndirməyən hara gedib, harda bu əməliyyat aparılıbsa, o mütəxəssisin problemidir əslində. Təbii ki, həm də bizim də bugünkü günlərdə, yəni sizlərin də yəqin ki, bu verilişləri aparmaqda həmin əhalini az da olsa maarifləndirmə bir yardımçı olmaqdır istəyimiz. Yəni bunlar xüsusilə də məsəl üçün incələnmir dediniz, doğrudur, incələnmir. Xüsusilə də dəfələrcə, hətta 5 dəfə hamiləliyini itirmiş xanımlar var ki, bu material incələnməmiş qalıb. Adətən bir hamiləlik dövründə qan analizində bir citomegalovirus yaxud da rubella xüsusilə immunoglobulin C formaları yüksəkdirsə, bunu infeksiya hesab edirlər. Əslində bu normal bir şeydir. Bunun olması köbut da səslənsə belə deyim ki, yüksək olması əslində yaxşı bir şeydir. Niyə? Çünki hamiləlikdən öncə bu artıq bu virusu keçirir və buna qarşı müqavimət var. Belə deyək. İmmunitet yaranıb. Yəni ki, bəzən analiz verdikdə də təəssüflər ki, ancaq citomegalovirusdur, rubelladır, toksoplazmadır. Bunların immunoglobulin C formalarını verirlər. Yəni bu tam gərəksiz bir şeydir. Əslində kəskin formaları, immunoglobulin M formaları verilməlidir. Yəni bir C forma xüsusilə bunda pozitivdir, yüksəkdirsə düşünür ki, yəni bunun düşüyünün səbəbi budur. Yəni bu doğru bir şey deyil. Və sonradan ikinci trimestrdə də, yəni 12 həftədən sonra da baş verən, deməli, bətin daxili bayaq qeyd etdiniz, üçüncü trimestrdə hətta bətin daxili ölüm baş verə bilər ki, bunun da 5%-ni. Burada artıq xromosom anomaliyası ehtimalı azalır. Bunun 5%-ni təşkil edir. Yəni əsas qeyd etdiyim birinci trimestrdə əsas xromosom anomaliyası təbii ki, koaqulopatiya, laxtalanma faktorudur. Ananın bir sıra xəstəlikləri, məsələn, tiroid xəstəliyidir, şəkərli diabetdir. Və yaxud da ki, bir onkoloji xəstədir, radioterapiya və yaxud da kimyoterapiya qəbul eləyir. Və yaxud da çölyak xəstəliyi, nazik bağırsaqda glutein deyilən, yəni proteini elə bil ki, buna qarşı allergiya olur. Bu xəstələr, məsəl üçün, əslində bunlarda daimi qarın ağrısı, köp, iştahsızlıq, belə bir hallar baş verir. Bəzən özləri bilmir. Hansı ki, bu problem törədə bilir yəni hamilələrdə. Deməli, bundan əlavə digər bəzi xəstəliklər var ki, bunlar ana tərəfindən səbəb ola bilir. Bir də nəyi qeyd edim? Çox zaman düşünürlər, səbəb nə oldu? Ata oldu, ana oldu. Yəni ki, əgər xromosom patologiyası ümumiyyətcə itirilmiş hamiləliklərdə xromosom patologiyası olan, bunların 95%-i maternal, yəni ana faktorudur. 5%-i isə ata. Məsələn, burada deyə bilərmi ki, belə cütlüklər xüsusilə də bu məsələlərdə bir diqqətli olsunlar, əgər övlad dünyaya getirmək istəyirlər varsa, əvvəlcədən bu problemlərin ola biləcəyini bunu təəssüflər deyə bilmirik. Niyə? Çünki bu karyotipləmə, bu analizlər bahalı analizlərdir. Ona görə, yəni nə öncədən, nə bir, iki, ona görə, yəni ki, 3 hamiləlik qəbul olunub ki, yəni 3 hamiləlik əgər itirilirsə, bu məcburidir bu incələnmələr. Amma bir hamiləlik itiribsə biz onlara deyə bilmirik. Çünki bahalı müayinə olduğundan, yəni hər kəsə bunu yox, etmək... Yəni, məsələn, ola bilirmi ki, ata və ana, yəni öncədən kişi və qadın özü üçün karyotiplənmə gedib verə bilər. Yəni ki, əgər ona imkanı ona özünü sığortalamaq üçün. Bəli, imkan verirsə öncədən özləri də gedib yəni o müayinəni keçə bilərlər. Ancaq ikinci trimestrdə, yəni ki, ümumiyyətcə düşük 20 həftəyə qədər və dölün çəkisi 500 qramın altındadırsa buna düşük deyirik biz. Gecikmiş düşüklər 12-20 həftə arasında olur. Bunların isə əsas səbəbləri nə olur? Biraz fərqli olur. Burada uşaqlıq boyunu çatışmazlığı olur. Bilər. Məsəl üçün, öncədən bir küretaja məruz qalmışdırsa və yaxud da ki, bir uşaqlıq boynunda bir
gastrik proses olub, bir əməliyyat yalib, ya kanizasiya məruz qalıbsa və uşaqlıq boşluğu bayaq göstərdiyimiz anomaliyalar ola bilir ki, bunlar səbəb ola bilər. Yəni, birinci də əsas xromosom patologiyasını biz daha qabartıqsa, ikinci də yəni digər faktorlar səbəb ola bilər. Uşaqlıq boyun çatışmazlığı, uşaqlıq boşluğu anomaliyaları, bu kimi 5% hallarda isə xromosom patologiyasına görə düşüklər baş verir. Doktor, məsələn, valideynlər düzdür, bəzən nəsildə varsa artıq biraz haradasa narahat olurlar ki, bu sindromlar ola bilər. Hamiləlik müddətində övladın Down sindromlu olub-olmaması bilinirmi? Təbii ki, bilinir. Amma bizdə hamilə qadınlar əsasən nə düşünürlər? Ultrasəs müayinəsinə getdik, dölyanı mayemiz təmiz olsun, hansı ki, o qədər önəmli bir şey deyil. Və yaxud da ki, cinsiyyətini bilək. Bəli, bir də əsas Doppler müayinəsindən keçdim. Bunu da yanlış bir müayinə kimi başa düşürlər. Mütləq olaraq qadın, təbii ki, əgər menstrual sikl vaxtından keçmişsə, ilkin həkim kontroluna getməlidir. Və əslində, hamiləli planlamadan 4 həftə öncə mütləq foltuşu qəbul etməlidir. Gündə 400 mg ki, yəni sinir borularında defekt olmasın. Və 11-14 həftə aralığında mütləq olaraq ikili test verilməlidir. Yəni burada ultrasəs müayinəsində dölün ənsə qalınlığı və bir-iki burun sümüyünə baxılır, ölçü götürülür və anada olan bəzi göstəricilər proqramda hesablanılır və bunun informativliyi tək Down xəstəliyinə görə deyil, digər məsəl üçün 13-cü xromosom patau, yəni ki, sindromudur, 18-ci xromosomudur, Edwards sindromu və Down sindromu. Yəni, bu xəstəlikləri təbii ki, hamiləlik zamanı aparılan bu müayinələr zamanı təyin eləmək mümkündür. Xüsusilə də valideynin yaşı 30 yaşın üzərindədirsə, əvvəllər məsəl üçün bu müayinəni 35 yaş üzəri aparılırdı. Çünki nə qədər valideynin yaşı çoxdursa, onlarda xəstə xromosom patologiyalı uşaqların rast gəlmə tezliyi yüksək olur. Amma daha aşağı yaşlı valideynlərdə də rast gəldiyindən bunları bir artıq skrining kimi dünyada aparırlar. Yəni ikili test 11-14 həftə aralığında, yəni çox da bahalı bir test deyil, mütləq vermələri önəmlidir. Sonra 13-ün üçlü test, yəni 15-20, əsas 16-18-ci həftə arasında üçlü testə baxılır. Amma bunun informativliyi 60%-dir. Ondan sonra dörtlü test daha üstün hesab olunur. Bunu da 15-20 həftə, 21 həftə aralığında aparılır. Və burada qanda bəzi hormonlar, ultrasəs göstəriciləri, yəni çətin çox vaxt alacaq bir şey deyil. Ancaq bunlar öncədən, hətta birinci trimestrdən artıq uşaqların xəstə sağlam, yəni ki, genetik bu problemlərin, xromosom patologiyaları varmı, yoxmu, bunu biləcəklər. Ancaq digər tərəfdə, məsəl üçün, Doppler müayinə çox vaxt xəstələr düşünür. Mən Doppler müayinə keçdim, hər şey normaldır, deməli, uşağımda qüsur yoxdur. Yəni, buradan xanımlarımıza çatdırmaq istədiyim nədir? Doppler uşaqda qüsurun olmasını göstərən bir müayinə deyil. Doppler sadəcə olaraq qan axınının sürətini ölçən və bəzi hamiləlik zamanı döldə, anada rast gəlinə biləcək xəstəliklərin vaxtından qabaq, yəni bir siqnal kimi bir müayinə üsuludur. Yəni Doppler rəngli, yəni Doppler dedikdə bunlar uşağın nə rəngli bir şəkil demək deyil. Əslində o 3D, 4D formatına baxılan ultrasəs müayinəsidir. Nə uşağın qüsurları görsəmir. Əslində uşağın qüsurları sağlamlığı üçün mütləq bu skrinik müayinələr verilməlidir. 1, 2, 18-22 həftə arasında malformasiya, yəni uşaqda orqanlarına baxılmalıdır. Professional bir radioloq tərəfindən ki, həmin Doppler dedikləri malformasiyadır. 18-22 həftə arasında adi ultrasəs müayinəsindən bu baxılmalıdır. Və 25-26 həftəsində fetal exo olunmalıdır. Uşağın ürəyinə ürək qüsurları, yəni baxılmalıdır. Önəmli edə biləcəkləri, yəni ki, müayinələr bunlardır. Doppler hər xəstəyə, hər hamiləyə lazımdır? Xeyr, əsasən göstəriş olduqda, yəni ki, öz arzusu başqa, amma həkimlər tərəfindən göstəriş olarsa, hə, Doppler müayinəsində, yəni burada məsəl üçün, hamiləlik zəhərlənməsi kimi nəzərdə tutulan preeklampsiya, məsələn, təzyiq qalxır, sidikdə zülalın olması, ödəmə əmələ gəlməsi, bunun vaxtından qabaq təyini, ciftin, məsələn, qopmasının, bətin daxili dölün tələf olması kimi vəziyyətlərin, yəni həmin qanda göbək, yəni ciyəsi və uşaqlıq arteriyalarında həmin o qan axın sürəti ölçülərək və əks axın varmı, yoxmu, buna əsasən, yəni ki, bu cür xəstəliklərin, ağırlaşmaların elə bir ki, tədbir görməyimiz üçün aparılan bir müayinədir. Yəni, bu qətiyyən Dopplerim normaldır, uşağım qüsursuzdur, doğrudur, qüsursuzdur demək deyil. Bunlar tamamilə tam əks bir müayinə üsullardır. Yəni, bunu xüsusi vurgulamaq. Müzakirənin yekun nəticəsi odur ki, yəni,
orqanizmdə, qadın orqanizmdə gedən çox normadan çox fərqli bir prosesdir. Yəni bu müddət və həmin müddət ərzində olan başının hər şey ciddi izlənilməlidir. Əgər indiki dövrdə sağlam övlad dünyaya gətirmək istəyirsə valideyn. Bəli, izlənməlidir. İndi ciddi deyərək də Murad mən burada bir az da bu danışdıqlarımız çox çətin, çox bahalı, çox ağır, çox vaxt aparan bir müayinələr deyil. Əslində çox sadə bir. Sadəcə olaraq istiqamət düzgün seçilməlidir. Amma adətən o sadələr yola verilir insanlar tərəfindən. Adətən sadələr doğrudur, yola verilir. Daha biraz ətrafdan daha lazımdan gedilmir, bəli. Bizim vaxtımız yekunlaşır deyirlər. Təşəkkürlər olsun. Biz kolposkopik müayinələrdən danışmaq istəyirdik. Vaxtımız imkan vermədi. Bu da xanımlar üçün çox önəmli müayinələrdəndir. Qalibimizi deyək. Baya bir sual da sona səsləndirmişdi. Bakıda uşaq teatrı. Bakı Neçinci uşaq ildə teatrı. Yaradılıb demişdik. Nə vaxt yaradılıb? 2001-də uğurlar Bakı uşaq teatrına. Və Milan xanım bizdən, Ləman xanım bizdən. Deməli, iki nəfəri dəvətnamə qazandı, əldə elədim. Və bir məlumatı bir daha səsləndirək. Martın 5-də, 6-sında və 7-sində Avrasiya Hospitalda qadınların dəvət edirsiniz. Çekap müayinəsi olacaq. Ginekoloji çekapı. Və burada bu paketi müxtəlif müayinələr daxildir. O müayinələr barəsində də kim öyrənmək istəyirsə artıq 11-16 qısa nömrəsini zəng vura bilir, vuraraq öyrənə bilərlər. Çox rahatdır. Və bu fürsətdən istifadə edə bilərsiniz. Sağ olun, sağ olun, var olun, gəldiniz. Sağ olun, təşəkkür edirik. Sağ olun. Hələlik.